maçındı. Cavab görüşünə şansımızın bir xeyli artması üçün təbii ki, bir mənalı olacaq. Penaltidir. Yenə burada mübahisə doğuracaq bir şey yoxdur. Magaya Geyi. Penaltini o yerinə yetirəcək. İkinci qolunu vura bilər Geyi. Apoel ilə səfər görüşündə qol vurmuşdu. Və bu penaltini mütləq qola çevirmək lazımdır. Geyi. Ümid edək ki, qol olacaq. Gözləyirik, artıq 90 üstə gəl, ikinci dəqiqədə yekunlaşmaq üzrədir. Magaya Geyi və qol! 3-2 olur hesab. Qarabağ fərqi minimumdir. 90 üstə gəl, üçüncü dəqiqənin başlanğıcında. Penaltini qola çevirmək lazımdır.